Salam değerli əziz dostlarımız. Bu günlər Binə mərkəzdə sizin üçün iki dənə gözəl belə bir 4 otaqlı paket kupçalı tam asfalt məhəllənin üstündə mərkəzlə evin arası 3 dəqiqə piyada. Bazara da, Astanovkaya da, yəni 149-a da piyada tam yaxındır. Mərkəzdə ev istəyənlərin nəzərindədir. Paket kupçalıdır. Ətraf yaşayışdır. Qazımız, işığımız, suyumuz daimdir. Gördüyünüz kimi evimiz 2 sotda yerləşir. Eyni evdir. Sizin üçün bir evi çəkilişini edib təqdim eləyəcəm. Həyətində gördüyünüz kimi belə bir ayaq yolusu var. Tam ətraflı sizin üçün göstərim dəyərli dostlar. Çox qəşəngdir. 1 ilə 2-nin arası beton monolitdir dostlar. 1 ilə 2-nin arası beton monolitdir. Suyumuzun sayğacına kimi qoyulubdur. Evimiz 4 otaqdır. Evimizin sağı, solu, arxası zaborda deyil dostlar. Kürsülü, qanuni 2 mərtəbəli evdir. Keçirik evin içinə də sizi tanış edəcəm. Girişdə belə bir koridorumuz. Birinci mərtəbəmizin koridoru və hamamı və sanitar və sanuzel qovşağı, mətbəxi şey istipoldur. Bura bizim sanitar və sanuzel qovşağıdır. Asma tavandır. İstipoldur. Burada bizim mətbəximizdir. Mətbəximizdə də yəni televizor kabelidir, rozetkası qoyulubdur. Burada istipoldur dəyərli dostlar. Dostlar, işığımızın sayğacı qoyulub, sadəcə şunuru sayğaca qoşulmayıbdır. Ona görə üzürlü sayasız ki, işıqlar yandırmamışıq. Bu da bizim birinci mərtəbədə qonaq otağımızdır. Qonaq otağımızda da spotlardır, gizli işığıdır, necə lazımdır. Hər bir şey qoşulubdur. Burada da televizor, rozetka yeri, hər bir şey. Şəbəkə pəncərə. Qalxağın evin ikinci mərtəbəsi ilə sizi tanış eləyəcəm. İkinci mərtəbədə də 3 dənə yataq otağı, bir dənə sanitar və sanuzel qovşağıdır. Evimiz çox qəşəng genişdir. Yerləşmə yeri də çox super yerdə yerləşir. Tam mərkəz deyərik dostlar, tam mərkəz. Yuxarı mərtəbənin sanitar və sanuzel qovşağıdır dostlar. Asma tavandır, istipoldur. Koridorumuz da istipoldur. Burada bir dənə yataq otağı. Gördüyünüz kimi yataq otağından da balkona çıxış. Dostlar, özünüz üçün gözəl istirahət məkan. Ətraf yaşayışdır. Keçəyin digər otaqlarla sizi tanış eləyim. Burada da ikinci yataq otağıdır. Hər otağa da rozetka və televizor kabel yeri qoyulubdur yataq otağında. Bu da bizim üçüncü yataq otağımızdır. Burada da həmçinin belə kabel yeri qoyulub televizor. Dəyərli dostlar, evimizin qiyməti 150 min manata deyilir. İnşallah gəldiyinizdə real alıcı ilə danışıb razılaşma olar. Evimiz paket kupçalıdır, ipoteka yararlı evdir. Allah alanı satanda xeyir versin. Sağ olun, var olun.